Hər vaxtınız xeyir olsun əziz vətənlər. Sizlərdən əvvəlcədən bu videoda jargon sözlərdən bəzi senzuradan kənar ifadələr işlətdiyimə görə dönə-dönə üzr istəyirəm. Əziz vətənlər, biz dəfələrlə demişik ki, İlham Əliyev cəsarətsiz, qorxaq adamdır. Amma o bu yaxınlarda özünün yaramaz və əfəl olduğunu sübut elədi. Bəli, biz bilirdik. İlham Əliyev neçə illər bundan qabaq kazinoda bir neçə günün içində 6 milyon dollara yaxın pul uduzdu. Bunu isə yalnız hansısa bir axmaq əfəl edə bilər. İlham Əliyev isə bu yaxınlarda televiziya vasitəsilə özü-özünü ifşa elədi. O deyir ki, dövlət Azal şirkətinə külli miqdarda pul ayırıb, laynerlər aldırıb, limanlar tikdirib, amma Azal şirkəti dövlətə heç nə ödəməyib. Bu necə ola bilər? Totalitar bir rejimdə hansısa bir şirkət dövlətə pul ödəməsin? Cahangir Əsgərov, Azalın prezidentinin milyardları var. Hələ neçə illər bundan qabaq Moskva şəhərində Çeçen yaraqlıları North Ost adlı teatrı ələ keçirdilər və oradakı vətəndaşları girov götürdülər. Həmin girovların arasında Cahangir Əsgərovun da ailəsi var idi. Təsəvvürünüzə getirin ki, Cahangir Əsgərov gecə ilə Çeçen yaraqlılarına milyonlarla pul ödədi ki, öz ailəsini həmin teatrdan çıxartsın. Və bəli, yeganə adam oldu ki, öz ailəsini həmin teatrdan çıxartdıra bildi. Nəyin hesabına? Milyonların hesabına. Görün, bu adamın nə qədər pulu var. Əzizən vətənlər, Cahangir Əsgərov Azərbaycanımızı talan edən quldurlardan biridir. Keçək Rövnəq Abdullayevə, Sokarın prezidentinə. Sokarın prezidentinin oğlunun İspaniyada belə bir ada var. İbizadı ya İbizadı, orada Rövnəqin oğluna məxsus 1 milyon dollarlıq saatini uğradılar. Siz fikir verin, bu insanlar görün necə qudurublar ki, milyonluq saat taxıblar. Keçə Kəmaləddin Heydərova. Kəmaləddin Heydərov Azərbaycanımızı monopoliyada saxlayan bir adamdır. Onun cilan şirkəti elə də o dərəcədə qudurub ki, hansı vətəndaşlar ki, sərhəddən, tamorzadan hansısa malları keçirirsə, mütləq cilanın mallarını da satmalıdır. Bu şərtdir. Yəni, Azərbaycan iqtisadiyyatını çöktürən bu kimi və digər insanların varlığını İlham Əliyev bilmir, təbii ki, bilir. Bəs niyə görə bunlara qarşı heç bir ölçü bu adam getirmir? Niyə görə məhz bunları İlham Əliyev həbs elətdirmir? Çünki İlham Əliyev özü bu quldur dəstənin başındadır. Onda niyə görə bu adam çıxıb sadə vətəndaşlara hansısa bir şov göstərir? Bizə şov göstərmək lazım deyil, bizə artistlik etmək lazım deyil. Onsuz da neçə illərdir ki, Azərbaycan xalqına xalq artistlərindən başqa heç nə bu dövlət bəxş eləmir. Biz artıq bu düşük xalq artistlərindən belə bezmişik. Bizim millətə iş yerləri lazımdır. Bizim millətə lazımdır ki, ailələri üçün hardansa qazanc olsun, çörək pulu aparsınlar. Dövlətin qayğısını hiss eləsinlər. Uşaq pullarını ala bilsinlər. Bu lazımdır bizim dövlətin vətəndaşlarına. Bizə düşük dediyim kimi şovlar lazım deyil. İlham Əliyev öz quldurlarını həbs eləmir. Amma heç bir günahı olmayan sadə vətəndaşlar, hansı ki, sivil demokratik bu rejimə qarşı mübarizə aparır. Onları həbs elətdirir, blogerləri, jurnalistləri həbs elətdirir, azad müstəqil fikirli insanları həbs elətdirir. Niyə görə? İlham Əliyevə səslənirəm buradan. İlham Əliyev, başda Taleh Bağırzadı olmaqla bütün dindar qardaşlarımızı azad elətdirirsən. Bloger Elvin İsayev olmaqla bütün blogerləri, jurnalistləri həbsdən azad etdirirsən. Partiya funksionerləridir, hansısa bir müstəqil fikirli insanlardır, vicdan məhbuslarıdır. Bunların hamısını türmələrdən azad elətdirirsən. Sənin əlinlə
Türkiyədə şərlənərək həbsə atılan Azərbaycanımızın şərəfli, qeyrətli, Azərbaycanımızın qürur duyduğu Mübariz Qurbanoğlu Mənsimovu azad elətdirirsən və istefa verib gedirsən. Hal-hazırda Azərbaycanımızı bu bəladan qurtara biləcək yeganə adam varsa, o da sənin özünsən. Nə qədər gec deyil, istefa ver, çıx, get. Sən qabaqlar hansısa kazinolarda pulları itirirdin. Amma artıq neçə illərdir ki, Azərbaycanımızı belə idarə etməklə şərəfini, ləyaqətini, vicdanını itirdin. Çünki sən gör nə qədər adamların göz yaşlı qoymusan, nə qədər gənclərimizin gələcəyini məhv etmisən, nə qədər ailələr sındırmısan, ac, yalavac saxlamısan bu milləti, bu milləti aşılamısan, bu milləti alçaltmısan, bu milləti dünyada rəzil gününə qoymusan, qorxaq gününə qoymusan, ədalətsizlik, haqsızlıq başalıb gedir Azərbaycanda. Bunu etdiyivə görə, sən mütləq istefa verib getməlisən. Çünki sənin artıq Azərbaycanı idarə etməyə mənəvi haqqın yoxdur. Bax belə, diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Sağ olun.